Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanalı izləyicilərim. Bugün sizə Abşeron rayonu Masazır qəsəbəsində avtobus dayanacağından maksimum 250-300 metr aralıqda yerləşən tam şəxsi tikili 2 mərtəbə 3 sot torpaq sahəsində yerləşən həyət evimizlə tanış edirəm. Qeyd edim ki, evimiz 2 mərtəbədir. Həyətinə rahatlıqla 2-3 maşın daxil ola bilər. Baxın, həyətində əlavə belə olaraq bisetka yığılıbdır. Əsil, belə deyərdim, yay evidir. Baxın, gördüyünüz kimi bisetka. Burada mangal düzeltilib, baxın gördüğünüz kimi kebabxana. Bu tərəfində isə artıq əşyalarınızı yığmaq üçün əlevi. Həyətdə əlavə olaraq sanitar qovşa. Giriş qapısından içəri daxil olduqda sağda, baxın belə bir, gördüğünüz kimi gül çiçək üçün yerisi nəzərdə tutulub. İstəsəniz oranı bisetka da eləyə bilərsiniz, yəni bisetkanı artırıb bura kimi gətirə bilərsiniz, naves. Evimizin xarici görünüşünü bir daha belə göstərim. Tam şəxsi bir tikili evdir, qoşa daşından tikilib, özünə tikilmiş evdir. Ətraf olaraq hamısı tam yaşayışdır. Məktəbə, marketlərə yaxın bir ərazidə yerləşir. Qiymət çox bir münasib qiymətlə satışa çıxarılıb. Videonun irəliyən dəqiqələrində qiyməti açıqlayım. Elə indi bəri başdan deyim, qiymət 69 min manatla satışa çıxarılıb, real alıcılarımıza indirimdə olunacaq. Keçək evimizin içərisi ilə sizi tanış edim. Evimizin birinci mərtəbəsi yaşayış deyil, qeyri yaşayış kimi nəzərdə tutulur. Baxın, giriş qapısından içəri daxil olduqda burada belə bir dolab. Üzbəüz birinci mərtəbənin pilləkəni və sağda isə ikinci mərtəbəyə qalxan pilləkən. Mən üzr istəyirəm, qapısını açın. Birinci mərtəbə gördüyünüz kimi. Baxın, artıq əşyalar yığılmaq üçün otaqların hamısının qapısı açıqdır. Burada da belə bir kombi sistemi burada yığılıb. Keçə evimizin ikinci mərtəbəsi ilə sizi tanış edim. Qeyd edim ki, ikinci mərtəbə tam təmirli, hazırdır. İkinci mərtəbədə evin içərisində keçməmişdən qabaq üzbəüz yerləşən sanitar qovşaq. Gördüyünüz kimi bütün aksesuarları qoyulub. Tam hazır. Və baxın, burada belə bir yer nəzərdə tutulub. Gördüyünüz kimi pəncərələrinin qarşısını heç maniyə kəsmir. Günəş işığı rahatlıqla bütün otaqlarımıza düşür. Və keçək ikinci mərtəbədə yerləşən qonaq otağımız. Belə bir geniş qonaq otağımız var. Gördüyünüz kimi evimizin isidilməsi kombi sistemidir. Kondisioneri var. Yataq otaqları ilə sizi tanış edim. Yataq otağı. Digər ikinci yataq otağımız. Otaqların kvadratı yetər qədər genişdir. Pəncərələrinin hər birisinin qarşısı açıq. Bütün otaqların isidilməsi kombi sistemi. Və sonda olaraq mətbəxlə sizi tanış edin. Baxın, mətbəximiz. Evimiz Abşeron rayonu Masazır qəsəbəsi avtobus dayanacağından maksimum 250-300 metr aralıqda yerləşir. Qiymət 69 min manatla satışa çıxarılıb. Təbii ki, real alıcılarımıza endirimdə olunacaq. Ətraflı məlumat üçün 070-330-90 nömrəmlə əlaqə saxlaya bilərsiniz.